Bismillah ve salatu ve selamu ala Resulillah. Amma ba'd. Bugün İmam Nevevi'nin 40 hadis kitabından rahimahullah 28. hadisi götürəcəyik Allah'ın izniyle. 28. hadisi de Erbad ibn Sariya radiyallahu anhu rivayet edir. Erbad ibn Sariya radiyallahu anhu deyir ki, Peygamber sallallahu aleyhi ve sellem bizə elə belagatlı bir mucizə elədi ki, onun təsirindən qəlblər titrədi, gözlər də yaşla doldu. Biz dedik ki, ya Resulallah, sanki bu vida mucizəsidir. Elə isə bizə tövsiyə elə. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, sizə təqvalı olmağı, Allah'tan qorxmağı tövsiyə edirəm. Həmçinin sizin ağanız qul belə olsa, onu eşidib ona itayət etməyi tövsiyə edirəm. Həqiqətən də məndən sonra yaşayanlarınız çoxlu ixtilaflar görəcəklər. Mənim belə halda mənim və Raşidi xəlifələrimin və yaxud da doğru yolda olan Raşidi xəlifələrimin sünnəsinə tabi olun. Bundan arxa dişlərinizlə möhkəm yapışın. Və dində edilən hər bir yenilikdən çəkinin. Həqiqətən də hər bir bidət və yaxud da hər bir yenilik, dində olan hər bir yenilik zəlalətdir. Hədisdə Ərbəd radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə bəlağətli mucizə elədi. Mucizə nədir ilk öncə? Mucizə bütün əqidə və şəriət məsələlərinə aid olan söz və əməl və həmçinin də yaxşılığı əmr edib, pislikdən çəkindirmək, bunlar hamısı mucizədir. Allah subhanahu Qur'an-ı Kerim'də buyurur ki, Qur'an-ı Kerim'i bütövlükdə mucizə adlandırır və deyir ki, ey insanlar, sizə Rəbbinizdən bir mucizə, qəlblərdə olana şəfa, yəni ürəklərə şəfa, möminlərə doğru yol göstərən və mərhəmət emmişdi. Yəni bu da Qur'an-ı Kerim qəst edilir. Allah subhanahu Qur'an-ı Kerim'i bütöv hamısını mucizə adlandırır. Sonra Ərbəd radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bizə bəlağətli mucizə elədi. Yəni bəlağətli olması mucizənin, bu da gözəl üslubdur. Mucizənin gözəl üslublarındandır. Bəlağətli nədir? Bəlağətli odur ki, sən onu gözəl şəkildə qarşıdakına çatdırırsan. Sən onu bəlağətli danışmaqla qarşıdakının ürəyini sanki ələ alırsan, səndən qəbul edir. Bəlağətli danışmaq çox önəmlidir. Yəni, aydın şəkildə fikrini çatdırırsan. Subhanallah, hərdən görürük ki, məsələn, iki nəfər yəni, bizə eyni hədis və yaxud da eyni ayəni deyir və yaxud da eyni şeyi nəsiyyət edir. Birindən təsirlənirik, qəbul edirik, o birindən yox. Yəni, bəlağət burada öz sözün deyil. Dəvətdə də bəlağətli olmaq, danışanda bəlağətli olmaq, kimisə öyrətməyə çalışmaq, bu gözəl üslubdur. Və həmçinin də insanlara onların başa düşdüyü dildə danışmaq lazımdır. Necə ki, Əli radiyallahu anhu deyir ki, Həddithun nəsə bimə yələmun və yaxud da bimə yəfəmun. İnsanlarla başa düşdükləri dildə danışın. Yəni, insanlarla elə dildə danışmalısan ki, onlara mürəkkəb qalmasın. Yəni, sən mucizə verirsən, eşidənlər içində elmli olan da var, elmli olmayan da var. Avam da var, savadlı da var. Yəni, sən artıq hamını nəzərə alıb, yəni, mucizəni bəlağətli eləməlisən ki, bu hamıya çatsın. Yəni, bu da hər birimizə aiddir. Yəni, dəvət eləyəndə istər ailəmizə, istər yaxınlarımıza, istər evdə, istər işdə fərqi yoxdur. Dəvət eləyəndə çalışmaq lazımdır ki, gözəl üslubla, gözəl əxlaqla dəvət eləmək. Məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellemin dəvətinə baxsaq, yəni, subhanallah, bəsit bir şeydən insanlar hidayət olunurdu. Məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem bir qarıya kömək eləyir, yaşlı bir qadına kömək eləyir, yükünü daşıyır. Və qadın Peyğəmbər sallallahu aleyhi ve sellemə deyir ki, Məhəmməddən özünü gözlə. Muhammed sallallahu aleyhi ve sellem deyir ki, həmin Məhəmməd mənəm. Və qadın iman gətirir. Əşhədu ən la ilahə illallah və əşhədu ənəkə Rasulullah. Yəni Peyğəmbər sallallahu aleyhi, təbii ki, söz qəlbdən də ixlasla çıxır. Yəni təbii ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin dediyi söz də qəlbdən ixlasla çıxırdı. Yəni dəvət eləyəndə ixlaslı olmaq, bu da dəvətə təsir edir. Yəni qarşıdakının səndən qəbul eləməsinə böyük təsir edir. Məsələn, bugün bir çoxlarımız eyni əməl eləyə bilərik ki, məsələn, kömək eləyə bilərik. Amma məsələn, bu onun hidayətinə səbəb ola bilərmi? Belə bir bəsit əməl. Amma Peyğəmbər sallallahu aleyhi ve sellem necə təmiz bir qəlbdən, ixlaslı və bəlağətli gözəl əxlaqla elədi. Və həqiqətən də biz üçün də nümunə Peyğəmbər sallallahu aleyhi ve sellemdir. Və Ərbəd radiyallahu anhu deyir ki, o mucizənin təsirindən, Peyğəmbər sallallahu aleyhi ve sellem dediyi mucizənin təsirindən qəlblər titrədi. Gözlər yaşla doldu.
Ümumiyyətlə, ən gözəl möizə Allahın kəlamıdır. Yəni, Quran-ı Kərimdir. Ən gözəl möizə. Dinləyə biləcəyimiz, oxuya biləcəyimiz, öyrənə biləcəyimiz ən gözəl möizə Quran-ı Kərimdir. Və Quran oxuyanda da sənin qəlbin titriyirsə, bu imanın əlamətindəndir. Yox, əgər heç nə hiss eləmirsənsə, o zaman Allaha dua elə ki, sənə sağlam qəlb versin. Dəlil nədir? Kimsə soruşa bilər. Allah subhanahu taala Quran-ı Kərimdə deyir ki, İnnəməl müminun əlləzinə idə zükirallahu və cilət qlubuhum. Deyir ki, həqiqi müminlər o kəslərdir ki, Allahın ayələri zikr olunduğu zaman qəlbləri titriyər. Həqiqi müminlər o kəslərdir ki, Allahın ayələri anıldığı zaman qəlbləri titriyər. Allahın ayələrini dinlədikləri zaman imanları artar. Və yalnız öz Rəblərinə təvəkkül edərlər. Namaz qılarlar və Allahın onlara verdiyi ruzidən Allah yolunda xərcləyərlər. Bax, səndə bu sifətlər varmı? Bu, həqiqi müminin sifətləridir ki, Allah subhanahu taala Ənfal surəsinin əvvəlində bunları zikr eləyir. Allahın ayələri eşidəndə qəlb titrəmək. Bu, müminin sifətlərindəndir. Həqiqətən də, yəni qəlb titrəməsi də bu həqiqidir. Həqiqətən də insan içində nəsə hiss eləyir. Adama qəlb rahatçılığı gəlir. Quran eşidəndə, Quran oxuyanda, bu da iman əlamətidir. Subhanallah, yəni bir çoxlarımız bundan məhrum olmuşuq. Bir çoxlarımız şikayət eləyirik ki, Quran oxuyuruq, ancaq heç bir təsiri olmur. Dərs dinləyirik, heç nə dəyişmir. Quran dinləyirik, heç nə dəyişmir. Qəlblərimizə heç bir təsiri olmur. Yəni, sanki qəlblər daşdaşıb. Bunların da hamısı günahlardır səbəbi. Nə qədər günah eləyirsən, bir o qədər də özünü xeyirdən məhrum eləyirsən. Nə qədər günah eləyirsən, Allah subhanahu taala sənin qəlbinə bir qara nöqtə qoyur. Həmin günah sənin qəlbinə bir qara nöqtə kimi düşür. Və o vaxta qədər ki, qəlb qapqara olur, zülmət kimi. Artıq ona heç nə təsir eləmir. Nə ayə təsir eləmir, nə hədis təsir eləmir. Və subhanallah, bundan daha müsibətdir, daha betəri nədir? Quran oxuyub təsirlənməməkdən, ümumiyyətlə Quran oxumamaq. Yəni, subhanallah, günlər keçir, aylar keçir, həftələr keçir, Quranı açıb oxumuruq. Evdə toz basıb. Yəni, subhanallah, sizə çox maraqlı bir şey deyim. Abdullah ibn Amr ibn As, radiyallahu anhümə, cavan sahabə idi. Atası gəlir Peyğəmbər sallallahu aleyhi və səlləmə, ondan şikayət edir. Deyir ki, ya Rasulallah, oğlum hər gün oruç tutur, bütün gecəni hər gün namaz qılır və hər gün Quranı xətm edir. Hər gün Quranı xətm edir. Peyğəmbər sallallahu aleyhi və səlləm onu yanına çağırır. Deyir ki, gecənin üçdə birini və yaxud da üçdə ikisini namaz qıl. Oruc isə ayın üç gününü və həftədə iki dəfə tut. O deyir ki, ya Rasulullah, mən bundan daha yaxşısını bacararam. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, o zaman Davud əleyhissalamın orucunu tut. Bir gün oruç tut, bir gün iftar elə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Quranı da hər gün xətm eləmə, ayda bir dəfə xətm elə. Və yaxud da deyir, ya Rasulullah, mən bundan daha yaxşısını bacararam. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, o zaman üç gündən bir xətm elə. Buna razı olmur. Deyir ki, ya Rasulullah, qoy deyir, mən cavanlığımdan həzz alım. Yəni, subhanallah, sahabə radiyallahu anhu, Quranı gündə bir dəfə xətm eləməyi cavanlıqdan həzz almaq sayırdı. Yəni, baxın, hansı qəlb sahibidir. Məsələn, olur ki, biz ümumiyyətlə Quran-ı Kərimin üzünü açmırıq. Ümumiyyətlə oxumuruq. Həqiqətən də bu yaxşı əlamət deyil, yaxşı bir şey deyil. Ən azı ildə iki dəfə çalış Quranı xətm elə. İldə iki dəfə ən zəifimiz xətm eləyə bilər. Yəni, gündə dörd səhifə oxusan, Quranı ildə iki dəfə xətm eləyərsən. Yəni, dörd səhifə elə də vaxt alan bir şey deyil. Əgər normal oxuyursansa, bir səhifə səndən bir dəqiqə vaxt alır. Dörd dəqiqə. Olsun zəif oxursan, bir səhifə səndən beş dəqiqə alır. Yəni, 20 dəqiqən getdi. Yəni, gündə 20 dəqiqə Quran oxumaq, yəni, bu qədər çətindir. Hələ surətdə oxuyanlar daha tez oxuyurlar. Yəni, subhanallah, bu da ki, böyük bir fəzilətdir. Allah subhanallah dilədiyinə verir. Yəni, Allahın kitabıdır, Allahın kəlamıdır. Həqiqətən də qəlblərdə olana bir şəfadır, necə ki, Allah subhanahu taala Quran-ı Kərimdə deyir. Və möminlərə də doğru yol göstərən bir kitabdır. Qurandan da bərk-bərk yapışmalıyıq. Və bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin möizəsinin üstünlüyüdür ki, bəlağətli möizə eləyirdi. Peyğəmbər sallallahu aleyhi və səlləmdən çıxan kəlmələr ixlaslı çıxırdı. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm dinə aid olan şeyləri özündən danışmırdı.
Hər nə deyirdisə, şəriət məsələlərində hər nə deyirdisə, bu Allahdan ona bir vəhy idi. Necə ki Allah Subhanahu taala Quran-ı Kərimdə deyir ki: "Vəmə yantiqu anil hawa in huwa illa wahyun yuha." Deyir ki, o öz havasından danışmaz. Onun dedikləri yalnız ona edilmiş vəhy idi. Peyğəmbər sallallahu aleyhi ve sellem şəriətə aid nə deyirdisə, nə əməl eləyirdisə, bunlar hamısı Allahın indirdiyi vəhy idi. Bundan sonra sahabələr Peyğəmbər sallallahu aleyhi ve sellemə deyir ki, ya Resulallah, sanki deyir bu vida möcüzəsidir, bizə tövsiyə elə. Yəni subhanallah, həmin vaxt belə sahabələr daha çox tövsiyə istəyirdilər. Yəni tövsiyəyə həris idilər, xeyrə həris idilər. Yəni möcüzəni indi dinləmişdilər. Çox gözəl bəlağətli möcüzə idi. Qəlbləri titrəmişdi, gözləri yaşarmışdı. Və yenə Peyğəmbər sallallahu aleyhi ve sellemə deyirlər ki, ya Resulallah, bizə tövsiyə elə. Yəni bu da xeyirdə həris olmaq lazımdır. Yəni subhanallah, görürsən ki çox qardaşlar zikr məclisinə getmir. Və yaxud yatır, və yaxud dərsə qulaq asmır, və yaxud da nə iləsə məşğul olur. Yəni 15 dəqiqə, 20 dəqiqə sənin vaxtın gedəcək, amma həmin vaxtda mələklər sənin üçün bağışlanma diləyir və Allah subhanahu taala da səni bağışlayır. Və bu da zikr məclisinin fəzilətindəndir. Həmçinin Allah subhanahu taala səni mələklərin içində xatırlayır. Yəni, bu hamısı Allahın fəzilətidir ki, bunu qaçırmamalıyıq. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir ki, sizə təqvalı olmağı, Allahdan qorxmağı tövsiyə eləyirəm. Yəni təqva haqqında keçən dərsimizdə təfsilatlı danışmışdıq. Ona görə üstündə durmaq istəmirəm. Qısaca olaraq təqva nədir? Təqva Allahın əmrlərini yerinə yetirib, qadağalarından çəkinməklə, Allahın qəzəbi ilə, cəhənnəmlə öz aranda bir qoruma yaratmağındır. Və təqvalı olmaq da Allahın dostlarının sifətlərindəndir. Necə ki Allah Subhanahu taala buyurur ki: "Ələ innə əvliya Allahi la xawfun əleyhim və la hum yahzanun, əlləzina əmənu və kanu yettəqun." Deyir ki, Allahın dostları heç vaxt kədərlənməzlər və hüzün görməzlər. Onlar o kəslərdir ki, iman gətirərlər və təqvalı olarlar. Təqva da Allahın əmrlərini yerinə yetirirsən və qadağalarından da çəkinirsən. Təqva elə bir şeydir ki, Allah Subhanahu taala bunu bizdən əvvəlki bütün ümmətlərə əmr eləmişdi. وَلَقَدْ أَوْحَيْنَا إِلَيْكَ وَإِلَى الَّذِينَ مِنْ قَبْلِكَ وَلَقَدْ أُوحِيَ إِلَيْكَ وَإِلَى الَّذِينَ مِنْ قَبْلِكَ أَنْ اتَّقُوا اللَّهَ وَبِسْنَا يَنْسَفْ dedim. Deyir ki, Allah Subhanahu taala sizə və sizdən öncə kitab verilənlərə vəhy elədik ki, Allahdan qorxun, təqvalı olun. Hətta Peyğəmbər sallallahu aleyhi ve selləmə belə Allah subhanahu ta'ala əmr eləyir: "Ya əyyuhən nəbi yuttəqilləh." Deyir ki, ey Allahın Peyğəmbəri, təqvalı ol, Allahdan qorx. Yəni təqvalı çox önəmli bir şeydir. Əməllərin qəbul olma səbəbidir. Habillə Qabilin qissəsini hamımız bilirik. Allah subhanahu ta'ala Qabildən qəbul eləmir. Habil nə deyir? Deyir, Allah yalnız müttəqilərdən əməli qəbul eləyir. Yəni əməlinin qəbul olması üçün həmin əməldə təqvalı olmağın şərtidir. Yəni həmin əməlin Quran və sünnəyə müvafiq olmalıdır və ixlaslı olmalısan həmin əməlində. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem elədiyi tövsiyələrdən də deyir ki, əgər sizin əmriniz, sizin başçınız qul belə olsa, onu eşidib ona itaət eləyin. Yəni subhanallah, bu çox, yəni İslamın çox önəm verdiyi məsələdir. Başçıya itaət eləmək. Allah subhanahu taala Quran-ı Kərimdə ayə nazil eləyib bu barədə. Ki, ey iman gətirənlər, Allaha və onun elçisinə itaət edin və aralarınızdan olan əmr sahiblərinə itaət edin. Yəni, hətta Peyğəmbər sallallahu aleyhi ve sellem burada nə deyir? Deyir ki, başçınız qul belə olsa itaət edin. Yəni qul nədir? Bütün ümmətin ittifaqından, bütün ümmətin icmasından, bütün alimlərin icmasından qul başçı seçilə bilməz. Yəni bunda ixtilaf yoxdur. Qul başçı seçilə bilməz. Amma məsələ o qədər ciddidir ki, seçilsə belə itaət eləməlisən. Və burdan da alimlər fayda çıxardır ki, qadın da başçı seçilə bilməz. Seçilsə itaət eləməlisən. Yəni başçının şərtlərindən azad olmalıdır. Amma qul seçilsə yenə eşidib itaət eləməlisən. Yəni itaət eləməmək ölkədə əmin amanlığı pozmağa, ölkəni xaraba qoymağa, xaoslar yaratmağa buna bir səbəbdir. Və bu da əmin amanlıq həqiqətən nemətdir.
Ola bilsin ki biz bunu lap yaxşı dərk eləmirik, amma biz bunu Suriya xalqından soruşsaq, Livya xalqından soruşsaq, onlar daha gözəl bunu dərk edirlər. Vallahi bir Livyalı qardaş var idi, mənə deyirdi ki, kaş ki deyir, ölkəyə deyir, Yahudi bir başçı gələ, amma bu xaosaradan qalxa. Yəni bu vəziyyətdə kim kimi öldürür, kim kimin qanını tökür, yəni evdən çıxa bilmirsən. Əmin amanlıq yoxdursa dəvət getmir. Məscidlər necə gedəcəksən? Mən yadıma gəlir Şeyx Fovzana bir qardaş Suriyadan sual göndərmişdi ki, bu fitnələrin qızılın vaxtında Şeyx deyir, biz deyir cümə namazına gedə bilmirik, məscidə girəndə bombalayırlar məscidə. Onlar ki evdə qılaq namazları. Yəni subhanla bu dərəcədə insanları alladırlar, insanları küçələrə tökürlər, yəni, ölkədə xaos yaradırlar. Bu kimi şeylərdən, yəni hakimə qarşı çıxmaqdan, inqilablardan çəkinmək lazımdır. İslam buna xüsusi önəm verib. Elə Peyğəmbər sallallahu aleyhi ve sellemin deməsi ki, qul belə olsa eşit və itaat elə. İbrahim aleyhisselam dua edib deyir ki, İbrahim surəsində, Rabbi cəl həzəl bələdə əminən və cünubni və bəniyyə ən nə'budəl əsnəm. Yəni, subhanla İbrahim aleyhisselam birinci əminamanlıqla başladı. Deyir ki, ey Rəbbim, bu diyarı, bu bələdi, Məkkəni əminamanlıq diyarı elə. Məni və övladlarımı bütlərə ibadət eləməkdən uzaq elə. Yəni, subhanla birinci əminamanlıqla başladı. Çünki əminamanlıq getdisə, o dəvət də gedir. Dəvət də sarsıyır, din də sarsıyır. Yəni, insanlar evdən çölə çıxa bilmirlər. Ona görə də İslam bu məsələyə çox böyük önəm verir. Ancaq itaət məsələlərində də bəzi təfsilatlar var ki, əgər hakim sənə şəriətə müxalif, Allah və Rəsuluna müxalif bir şey deyərsə, o məsələdə ona itaət eləmirsən. Ancaq bu sənə ixtiyar vermir ki, qalan heç bir şeydə itaət eləməyəsən. Xeyr, yalnız o məsələdə itaət eləmirsən. Başqa məsələlərdə şəriətə müxalif deyilsə, yenə də itaət eləmək, hakimə qarşı çıxmamaq sənə vacibdir. Hakimə qarşı çıxmamaq sənə vacibdir. Yəni, nə başa düşürük? Yəni, çıxsan günah sahibisən. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim deyir sizin cəmaatınızı bölmək istəsə, onu qılıncınızla vurun. Yəni, məsələ o qədər ciddidir. Çünki bunun fitnəsi çox böyük olur, çox əzəmətli olur. Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün bir qrup səhabəni göndərir harasa və onların üstündə bir başçı təyin edir. Və həmin başçı, bu cəmaat onu əsəbləşdirir. Və başçı əmr edir ki, odun gətirin, odun gətirirlər, ocaq qalayın, ocaq qalayırlar. Və sonra deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem əmr elədi ki, başçıya tabi olasınız. Və deyir, mən də sizə əmr eləyirəm ki, oda girin. Sahabələr deyir ki, biz deyir, bu oddan qaçmaq üçün Peyğəmbərə tabi olmuşuq. İndi oda girmərik. Girmirlər. Və gəlirlər Peyğəmbər sallallahu aleyhi ve sellemə olanı danışırlar. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əgər ora girsəydiniz, bir də heç vaxt oradan çıxmazdınız. Başçıya və yaxud da əmirə yalnız Allah və Rəsuluna müvafiq olan məsələlərdə itaət eləmək vacibdir. Və başqa bir rivayətdə də Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allaha asi olmaqda məxluqa itaət yoxdur. Məsələn, başçı sənə belə bir şey əmr eləsə və yaxud da əmr eləyir namaz qılma, oruç tutma və yaxud da zəkat vermə, bu məsələdə itaət yoxdur. Amma qalan bütün məsələlərdə şəriətə müxalif olmayan bütün məsələlərdə eşidib itaət eləmək vacibdir. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem hədisin davamında nə deyir? Deyir ki, məndən sonra yaşayanlarınız çoxlu ixtilaflar görəcək. Yəni bu da subhanallah Peyğəmbərin sallallahu aleyhi ve sellem peyğəmbərliyinin dəlillərindəndir, əlamətlərindəndir ki, yəni o bunu vəhy ilə bilirdi. Və deyir ki, ümmətim 73 firqə olacaq, hamısı cəhənnəmdədir. Birindən başqa səhabələr deyir ki, ya Rasulullah, onlar kimdir? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mənim və əshabımın üzərində olanlardır. Xüzeyfə bin Yəmən radiyallahu anhu deyir ki, ya Rasulullah deyir, biz cahil idik. Sonra deyir, Allah subhanahu taala bizə xeyir verdi. Yəni, hidayət gəldi, xeyir üzərindəyik. Bu xeyirdən sonra şər varmı? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bəli, var. Deyir ki, ya Rasulullah, o şərdən sonra yenə xeyir varmı? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bəli, var. Ancaq o şərdən sonra olan o xeyrə ləkə toxunacaq. Xüzeyfə radiyallahu anhu deyir ki, ya Rasulullah, ona ləkədi deyir ki, insanlar mənim sünnətimə əməl eləməyəcəklər. Yəni, subhanallah,
Sahabeler əməli sünnə olduğuna görə onu eləməyə həris idilər. Biz də sünnə olduğuna görə tərk edirik. Yəni bu da bir müsibətdir qardaşlar. Kimə deyirsən belə elə deyir ki bu sünnədir, mən eləmirəm. Yəni sən cənnətlə müjdələnməmsən. Sən buna ehtiyacın var. Sən bu savabı yığmağa, sabah qiyamət günü gələndə əməl dəftərində, tərəzidə sənin buna ehtiyacın var. Yəni kiçik və böyük hər bir savaba sənin ehtiyacın var. Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, atası övladına qiyamət günü deyir ki, deyir mən sənin üçün necə ataydım? Deyir ki, sən mənim üçün xeyratıydın. Ən xeyratıydın. Deyir ki, mənə bir dənə savab ver, deyir onu verə bilmərəm. Yəni hər bir şeyə ehtiyac var. Yəni sünnədir deyib və yaxud da vacib deyil deyib keçmə. Elə bilirsənsə elə. Əli radiyallahu anhu deyir ki, Allah subhanahu taala öz rızasını iki şeydə gizlədib. Deyir ki, iki şeyi iki şeydə gizlədib. Vəlilərini, yəni dostlarını qulları arasında gizlədib. Yəni heç kim bilmir ki, hansı əməl, yəni kimdir Allahın dostu? Kimdir vəli? Heç kim bunu bilmir. Hətta kimsə özü haqqında iddia eləsə də belə biz onu inkar edirik. Çünki bu gizli bir şeydir. Bunu yalnız Allah bilir. Və ikincisi də deyir ki, öz razılığını əməllər arasında gizlədib. Yəni sən bilmirsən ki, hansı əməllə cənnətə girəcəksən. Hansı əməl səni sabah cənnətə salacaq. Ona görə bacardığın elə, məsələn, itə su verən qadın, zinakar qadın. Hamımız bilirik onun qissəsini. Allah subhanahu taala o əməlinə görə onu bağışlayır. O əməl, yəni itə su vermək vacib deyil. Ancaq ki, o hansı qəlblə eləmişdi. Necə eləmişdi, Allah subhanahu taala onu bağışladı. Şeyxülislam rahmehullah da deyir ki, o demək deyil ki, hər itə su verən cənnətə girəcək. Yox, yəni sən bilmirsən hansı əməl səni cənnətə salacaq. Hansı qəlblə elədiyin əməl səni cənnətə salacaq. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mənim və doğru yolda olan Raşidi xəlifələrimin sünnəsindən möhkəm yapışın. Bundan arxa dişlərinizlə yapışın. Burada fayda çıxır ki, sələflər Raşidi xəlifələrin elədiyi əməli, ibadətə aid olan elədiyi əməlləri sünnədən sayardılar. Raşidi xəlifələr kimlərdir? Abu Bakır, Ömər, Osman, Əli, Allah hamısından razı olsun. Radiyallahu anhum. 4 dənə Raşidi xəlifə idi. Və onların xilafət müddətini belə Peyğəmbər sallallahu aleyhi ve sellem bizə xəbər vermişdi. Və bu da subhanallah Peyğəmbər sallallahu aleyhi ve sellemin peyğəmbərlik dəlillərindən idi. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, peyğəmbərlik xilafəti, yəni bu Raşidi xilafət 30 il davam edəcək. Və həqiqətən də o 4 xəlifə 30 il davam elədi. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, sonra deyir Allah subhanahu taala hökmdarlığı hökmü kimə istəsə verəcək. Və bir məsələ yadımdan çıxdı. Həsən el-Basri rahimehullahın yanına gəlirlər və deyirlər ki, Həccəcə qarşı çıxaq. Həccəc hamımız bilirik. Hansı əməl sahibi idi? Nə qədər alimləri öldürmüşdü, səhabələri öldürmüşdü? Həsən el-Basri rahimehullah deyir ki, mən deyir sizə tövsiyə eləmirəm Həccəcə qarşı çıxasız. Deyir, əgər o Allahın bəlasıdırsa sizə, əzabıdırsa, siz qılıncınızla onu dəf eləyə bilməyəcəksiniz. Yox, əgər bu sizə bir imtihandırsa, Allahın hökmü gəlməyənə qədər o getməyəcək. Yəni, hətta da o halda belə Həsən el-Basri rahimehullah razı olmur. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir, dinə əlavə olunmuş hər bir yenilikdən çəkinin. Dinə əlavə olunmuş hər bir yenilik də bidətdir. Yəni, hər bir bidət də zəlalətdir. Burada sırf yenilik deyəndə dinə əlavə olunan yenilik nəzərdə tutulur. Məsələn, kiməsə deyirsən ki, filan əməl bidətdir, bunu eləmək olmaz. Sənə qarşılığında deyir ki, maşın sürmə, o da bidətdir. Və yaxud da samolyota minmə, o da bidətdir. Yəni, maşın sürmək, samolyota minmək, bunlar dini əməllərdir, bunlar ibadət deyil. Yəni, bunlar dünyavi şeylər. Dünyavi şeylərdə sən yeniliklərdən istifadə edə bilərsən. Var Allah razı olsun. Dünyavi şeylərdə inkişaf edə bilərsən, ixtiralar edə bilərsən, telefondan, maşından, samolyotdan və s. istifadə edə bilərsən. Bu dünyavi şeydir. Həmçinin gözəl şeydir, insanların işlərini asanlaşdırır. Və yaxud mikrofon istifadə eləmək və s. Yəni bəzi cahillər və yaxud da bəzi bidət əhli bunu gətirirlər. Ancaq ki, bu batil iddiadır. Çünki bidət deyəndə dində olan bir şey nəzərdə tutulur. Necə ki, İmam Məlik rahiməhullah deyir ki, kim desə ki, dində gözəl bidət var,
artıq o iddia eləyib ki, Muhammed sallallahu aleyhi ve sellem dinə xəyanət eləyib. Çünki Allah subhanahu taala Qur'an-ı Kerimdə deyir ki, "Əl-yevmə əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və radıytu ləkum l-İslamə dinə." Deyir ki, bugün sizə olan nimətimi kamil elədim və sizin üçün din olaraq İslamı razı qalıb seçdim. Yəni həmin gün, necə ki İmam Məlik rəhməhullah deyir ki, həmin gün hansı söz və əməl din idisə, bu gün də həmin əməl dindir. Və həmin gün hansı söz və əməl din deyildisə, bu gün də həmin söz və əməl din deyil. Və bidət barəsində də ötən hədislərimizdə götürmüşdük və bidət haqqında da sələflərin şiddətli sözü var. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisi kifayət edir ki, hər bir bidət zəlalətdir. Yəni bidət əhli olmaq zəlalətdə olmaq deməkdir. Və Allah subhanahu taala bizi sünnəyə tabi olan qullarından eləsin. Allah subhanahu taala bizi eşidib faydalananlardan eləsin. Ve sallallahu ala nebiyyina Muhammed.